Notlarımız 22.00 göstərir. Ailənizin və ailəmizin bir ünvanı. Xəzər TV-də gününüzün nostalji və musiqili pozitiv yekunu nəsib olsa başladı dostlar. Gündən günə gözəlləşən Bakımız. Dünyanın ən gözəl şəhəri Bakımız. Müasirləşən, inkişaf edən Bakı. Amma bu Bakının bir də keçmişi var, xatirələri var, Sovetskisi var, içəri şəhəri var, qız qalası var, köhnə kişilərin aerodromu var, əllərində təsbeyləri var, bir də unudulmayan abu havası var. Bunlar köhnə adamlardır, köhnə kişilərdir. Bakının nostalgisindən biri yazır, biri oxuyur, biri də ki, sirdaş olur. Bu axşam köhnə Bakımıza səyahət edirik. Bu axşam gözəl Bakımızı tərənnüm edirik. Bakımızdan bütün dünyaya bizi izləyən soydaşlarımız, dünyanın harasında olursunuzsa olun, ailənizin kanalını izləyin. Bir Bakı abu havası, Bakı nostalgisi və Bakı gözəlliyi ilə harda olmağınızdan asılı olmayaraq sizə sevgi dolu anılar bəxş edəcəyik. Biz başlayırıq və elə onun adı gələndə elə Bakı abu havası, Bakı rüzgarı əsir. Ona da köhnə kişilərdən demək olar, çünki sözünə əməl edən və musiqisi ilə Bakımızı, Azərbaycanımızı vəsv edən, seviləndir. O, Respublikanın əməkdar artisti Eyyub Yaqubovdu dostlar! Hər daşın, hər şişəyin sevirli bir dərmədir sabahının tali. Başım benim canım benim, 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 başım benim canım benim
Çok sağ ol, çok sağ ol. Aziz dostum, aziz kardeşim. Çok sağ ol, çok sağ ol Nəsib, çok sağ ol. Var ol. Köhnə kişiləri dəvət eləməkdə davam eləyəydi. Əlbəttə ki. Buyur, əyləş, Eyyub, xoş gəlmisən. Çok sağ ol. Və təbii ki, Eyyub Yaqubov hər zaman Bakını vəsf edən mahnıları ifa edir və nostalji hisslər yaşayır. Amma o ürəkdən ifa olunan nəğmələr də ürəkdən yazılmalıdır. O nostalji hisslər qəlbdən gələn istedaddır. Elə Eyyubla uzun illərdir bu yola çıxan, onun dostu, sirdaşı, çox peşəkar, bəstəkar, çox gözəl insan, şəhər uşağı. Elçi Divarov gəlir dostlar! Bir uzun olsana yeğra peski, ürəklərdə yaşayacaqdı zavetski. Bir uzun olsana yeğra peski, ürəklərdə yaşayacaqdı zavetski. Ay, sağ olun, sağ olun. Əla təqdim elədilər. Bundan gözəl təqdimat var. Nəsib, axşamın xeyir. Çox sağ ol, dəvətinə görə. Buyurun, buyurun. Xoş gəlmişsiniz. Çox sağ ol. Və elə Bakımızı sevmək bəs eləmir. Bakımızın bilmədiyimiz gözəlliklərini, Bakımızın tarixinə səyahət etməyi də o köhnə kişilərdən biri hər həftə Xəzər TV-də Azərbaycan mədəniyyətinin ən say seçmə incilərini bizə təqdim edən sirdaşımız olan və sadəcə o insana baxırsan, o Bakı kübarlığı, o Azərbaycan kübarlığı və gözəl kübarlıq onda var. Dəvət edirəm, Rahib Azəri gəlir, Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi. Rahib Azəri hər zaman uzun yolu seçir ki, hədəfə doğru geçsin. Uzun incə bir yoldan. Xoş gəlmişsiniz. Çox sağ olun, çox təşəkkürlər. Köhnə kişilər Bakı abu havasını yaradacaqlar. Amma mən istərdim ki, Eyyub mikrofonu götürdü. Bu bizim, mən salamlayıram, çox peşəkar, uzun illərin televiziya peşəkarı Zümrüd. Xoş gəldin aramıza, əziz dostumuz. Və nəsib oldu ki, sən də nəsib olsanın redaktorsan. Artıq sən bizimləsən, biz də səninləyik. Bu, bizim Zümrüdün Sovetskidə yaşayan rəhmətli babasının papağı olub. Gətiribdir ki, bu... 8 klinikalı oldu. Mikrofona zəhmət olmuşsa. 8 klinikalı. Mən istərdim ki, bir dənə... Buyurun, buyurun. Hə, bunu belə... Hə, Rahib mənim, belə...
Deyəsən mənə biraz balacadır. Kişi balaca kişi olub, deyəsən. Yox, bilirsən o Sarbonnodakı professor olur. Bu da hələlik sizdə. İndi mən bir səni... Bilən sən də bax. Deyirəm, Elçin başına bax, amma indi o Çavetski mahnısındakı özü yazdığı kimi. Elçinin vidi fasonu evropeski olsa da, amma qəlbi. Paramoy... Birbaşa Azərbaycanla başı ilə də bağlıdır. Maşallah, maşallah. Xoş gəldiniz, əziz doğma, gözəl insanlar. Necəsiz? Rahib müəllim. Çox sağ olun. Yaxşı olasınız. Çox minnətdaram dəvətinizə görə. Var olasınız. Və əlaxsus belə mövzuya görə. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bəli, bu səs uzun illərdir ki, zövqlü insanların qəlbini oxşayır. Və bir neçə aydır ki, artıq həftənin şənbə və bazar günü Xəzər 103 FM-də səhər 10-dan 12-yə kimi Azəri Caz proqramı Xəzər FM-də Rahib Azərinin təqdimatında və şənbə günü veriliş dərhal bitəndən sonra saat 12-də deməli saat 10-dan 12-yə qədər Xəzər FM-də Azəri Caz, düz 12 tamamda Xəzər TV-də Sirdaş. Ay maşallah. Bir-birinizdarsınız olursunuz. Mən təşəkkür edirəm. Nəinki tək Bakımızın gözəl gəzməli tarixi ilə bizi tanışır, bütün Azərbaycanımızın tarixinin ən dəyərli məqamlarını və ən dahi şəxsiyyətlərini gənc nəslə hamımıza çatdırır Rahib müəllim. Çox təşəkkür edirəm. Bizim üçün böyük fəxirdir ki, biz bir ailənin üzvləriyik və elə bizim bu ailəmizin üzvlərindən də ən sevimliləri Eyyub Yaqubov. Eyyub ümumiyyətlə harada var, orada bu hava gözəl olur, özəl olur. Eyyubun qəlbi də gözəldir, ifa etdiyi mahnılar da özəldir. Bu, necə ümumiyyətlə, Eyyub, yəni uzun illərdir ki, biz Eyyubu mən uşaqlıqdan hər zaman dinləmişik, zövq almışıq və bu ağ atda məğrur duruşla irəliyə gedirsən. Bunun səbəbi nədir? Vallahi bilirsən necə deyib, bu mən əvvəla onu deyim ki, çox sağ olsun ki, bir daha ünsiyyətdə olmağa cəmaatla, millətimizlə şəraiti yaratdın, nəsib var ol, çox sağ ol. Onu deyə bilərəm ki, bilirsən, Allaha çox şükürlər olsun ki, çox şükürlər olsun. Məsələn üçün, mən... Həmişə demişəm bunu, doğrudan da bu belədir. Məsəl üçün, mən nə vaxtlarsa heç düşünməzdim ki, məsəl üçün, mühənni olmaq, popülarlıq və s. Yəni, özüm, mənim ixtisasım piyanoçudur da. Mən musiqi məktəbini bitirmişəm, sonra Asəf Zənalı adına musiqi texnikumunu. Məsələn, piyanist, orada klasik əsərlər ifadəmişəm. Deməli, mən sonradan zaman vaxt keçdiyikən adam doğrudan da anlayır sanki, deyir o niyyətin hara, mənzili var. İşimdə həmişə hər zaman arzu var idi ki, həmişə paylaşım içimdəkini, yəni musiqi də ən gözəl bir Allahın neymətidir, vasitədir ki, insanlarla öz işivi bölüşməyə. Və zaman gətirdi, çıxdı ki, məsəl üçün, mən çox sevinirəm, Allah çox şükürəm ki, Elçin İmanov, Elçin kimi bir insanla biz rastlaşdıq və onun yazdığı, baxın, mən həmişə deyirəm, o şəhər folkloru deyəndə sözün əsr mənasında, şəhər folklorunu Elçin, maşallah, o qədər gözəl, mükəmməl rahib mənimdir ki, tərənnümi. Və bu bir məktəb deyərdim ki, mən ki, bir cığırdı. Yəni, şəhər folklorunda Elçinin elə deyil, məsəl üçün... Ölməz mahnılardır, yəni hər zaman yaşar bir mahnılardır. Elə ondan danışdıq, Elçin müəllim, bu hərdən deyirlər ki, Eyyub filan mahnını ifa elədi. Yəqin ki, bundan sonra o partlayış olmayacaq da. Amma baxırıq ki, bir müddət keçir. Məsələn, Sovetski mövzusu bu abadlaşan Bakımızda aktual olanda Sovetski mahnısı. Təbii ki, İndi də son günlərdə internetdə artıq biz dinlədik və bugün bir neçə dəqiqədən sonra, bir neçə andan sonra eksklüziv təqdimatımız olacaq, əziz tamaşaçılar. Elçin İmanov danışsın görək necə oldu yazılışı filan. Yəni, Bakını gəzirsiniz, harasa gedirsiniz, hansısa bir bağda oturanda mı gəlir o təb, o enerji sizə? Bununla bölüşün bizlə zəhmət olmasa. Siz onun formulasını heç kim heç vaxt izah elə bilməz. Hər halda öz paymadır, mən bilmirəm. Sadəcə olaraq özümü çox rahat hiss eləyəndə, mən ailəmə ümumiyyətlə bağlı insanım, dostlarıma bağlı. Mənə gəlir ki, bu normal bir şeydir.
vətəni sevmək, ailəni sevmək, bax, bizim bu tamaşaçıları sevmək, bu bizim xalqımızdır. O ki, qaldı bu mövzulara, bilirsiniz, necədir? Yəni ki, mən, düz buyurdunuz ki, şəhər uşaqları, məhlə uşaqları olmuşum. Mən də təhsil almışam, yəni ki, o da fortepiano üzrə. Amma eyni zamanda məhlə uşağı olmuşam. Yəni, gitaranı kəşf eləmişəm, ona görə ki... Hansı məhəllədə, Elçin, hansı məhəllədə? Kubinkada, Kubinkada. Hə, çox, yəni ki, o məhlə həyatı o öz qanunları ilə insanlar yaşayırdı. Yəni ki, bunu eləmək olar, bunu eləmək olmaz. O vaxtı kondisionerlər işləmirdi, yəni ki, o, bilirsən də, o pəncərələ açıq idi, filan kəsin, məsələn, ola bilər yoldaşı ya da bacısı o pəncərənin qabağını dərs edirdi, orada diyanmaq olmazdı. Yəni, bu belə bir ədəb ərkan vardı da, biz də onu görüb götürürdük. Və bu mahnılarda öz əksini tapır. Bu bizim sadəcə olaraq uşaqlıq xatirəmizdir və demək olar ki, artıq 20 ildir Eyyub o mahnıları, mən... Həmişə deyirəm ki, o mahnıları xalqa sevdirir. Sevdirmək, o tamam başqa şeydir. Onu bax, siz yaxşı bilirsiniz də, yəni ki, sevdirmək bir başqa şeydir, tanıtmaq başqa şeydir. Heç kimin xətrinə dəymək istəmirəm. Amma bax, bu təzə mahnımız, o da bir yeni obrazdır, o da bir yeni, bax bu... Yeni bir abu hava gəlir. Bala, hə, o da bir yeni, o da artıq bir neçə gündür sevilir. Mən Eyyuba, yəni, dərin minnətdarımı bildirirəm. Və elə danışdığımız barəsində danışdığımız bir məqam. Rahib müəllim, eşitmişsiniz də yəqin yeni mahnısını? Təbii, əlbəttə, onu eşitməliyəm. Dostlar, televiziyada ilk dəfə olaraq ekskluziv təqdimat Eyyub Yaqubov və müəllif Elçin İmanov Ağanatik söylüyür. Dinleyerek ilk defa bizde nasıl? Bu qədər partlayış xitlərin müəllifi partlatmalıydı. Nəsib, ekskluziv belə olmalıdır. Bir balaca niyarın qalsın. Ekskluziv bir balaca olmalıdır. Eyyub, təşəkkürlər, əyləşək. Həsər, sən ki, belə deyildin. Davam edirik, dostlar. Ən maraqlı, o dessert dadlı az olmalıdır. Rahib müəllim, siz Eyyub Yaqubov, yəni mahnılarına bu... Bu Bakı folklorunun ayrılmaz hissəsi olan bu mahnılara avtomobildə mi dinləyirsiniz və ya da əhvalınızın hansı məqamında dinləyirsiniz? İmkan olan kimi, imkan olan kimi böyük məmnuniyyətlə. Təbii ki, daha çox avtomobildə, amma mən deyim ki, Eyyubla bizim artıq bir
10 ildən, 12 ildən yuxarı bir dostluğumuz var və Allah onun həmişə canını salamat eləsin. Bizim tədbirlərimizdə də o iştirak edir və mən həmişə onu görmək istəyirəm. Yəni o sümüyə düşür də o. Sümüyə düşür. Bir var ki, sadəcə olaraq yaxşı ifaçı olasan, yaxşı, həm də yaxşı insan olasan, bir var ki, yaxşı sadiq dost olasan, bir də var ki, bu adam yük daşıyan adamdır. O, siz bayaq dediniz, Elçin də söylədi ki, Bakı folkloru. Bugün faktiki olaraq öz çiyinlərində Bakı folklorunu daşıyan bir insandır və Eyyub və onun ifası qəlblərə toxunur. Söhbət ondan getmir ki, o, bax, belə mahnıları ifa edir. Eyyubun ifasında bütün mahnılar gözəldir. İstər lirikası, istər ciddi mahnılar, istər belə mahnıları, hər biri Bakı folkloru. Amma bütün bir obraz var da, bir Təbii. Gözəl insan. Kimi avlar izzette, kimi alim bilir.
tam eski. Vidi vazoni olsa da Evrop eski. Güneylerde yaşayan ulusal eski. Tarihlere yazılan ulusal eski. Yekü olansan he, iş pulda da öyle, iş bilmatinde olmalıdır. Adamlar gerek birbirine bilmatinde olsun. Bəli, vidi fasonu olsa da Yevrofeyski tarixlərdə, qəlblərdə yaşayacaqdı Sovetski. Var olasan, Eyüb Yaqubov, Elçin qardaşımız, var olasınız. Hər zaman yaşadın və sizi sevənləri sevindirin. Amma bizim nəsib olsa da artıq gündəli rubrikalarımız olacaq. Dublyaj olsa rubrikası xoş gəlib, səfa gətirib. Dublyaj olsa da Eyüb Yaqubov olsa nə olar? Onu izləyəcəyik əziz tamaşaçılarla birgə. Amma bilirsiniz də bu havalar çox soyuq olur. Hərdən... bilməyəm, soyuq dəymədi ya çox danışmaqdan da, amma boğazım ağrıyır hərdən. Bu, sizdə də olur, soyuq havaya çıxırıq, çox danışırıq, boğazda ağrımalar olur. Mən bir dənə anzibel atım, özür istəyirəm. Mən anzibeli bir dənə qəbul edim ki, boğazımda heç bir problem olmasın. Siz də anzibel qəbul edin ki, boğazınızda heç bir problem olmasın. Təşəkkürlər və biz nəsib olsa da dublyaj olsanı izləyirik. Eyüb Yaqubovla birgə nələr olacaq, baxaq. Əşi, mən haradan bilmək sənin qəlbinin ağrısını? Qəlbin ağrıyır, get kardiyologadan, ha? Eyüb Yaqubov həzin mahnıları ilə həqiqətən də, həqiqətən də insanı o qəlbinin sarı simindən elə ding eləyir ki, Hər janrda gözəldir, yəni həzin mahnıları da, hərəkətli mahnıları da, amma Rahib Azərinin ürəyində sözü var. Rahib müəllim, təbii ki, bu Bakı abu havasını siz də Xəzər TV-də çatdırırsınız. Özünüz nə hisslər keçirirsiniz o məqamda, o tarixə qayıdanda? Əvvəla onu deyim ki, Nəsib bəy, bu mahnıların tarixində bir epizod var, mən bayaq kadr arxasında söhbət elədim. Tofiq Quliyev müharibə dövründə dostları ilə süfrə arxasında əyləşir və sonra bir mahnı bəstəliyir. Sonra bu mahnını bütün şəhər bugünün özünə qədər, Reyub da oxuyub bu mahnını. Gedirdim yavaş-yavaş, ayağıma deyil. Tut ağacı mahnısı, Tofiq Quliyevin bəstəsidir və hətta Elçin İmanov onu xırdalada nəyə görə bu bəstəkar mahnısıdır. Sadəcə olaraq həmin o dövrdə Tofiq Quliyev bunu öz adına çıxara bilməzdi. Çünki böyük əsərlər bəstəliyən, nə bilim, Dövlət Caz Orkestrinin bədii rəhbərlərindən biri olan adam birdən bir mahnı, amma o qəlbən Bakılı, əslən Bakılı olan və Bakı folklorunu çox gözəl, mükəmməl bilən bir bəstəkardır. Bax, belə bir mahnı yazmışdı. Həmin o dövrdən etibarən, bax, belə mahnılar hər zaman adamın qəlbinə deyir. Amma mən sizə deyim, Eyubun ifasında çox mahnılar var. Onun yaradcılığının bir ilkin dövrlərində bir mahnını mən heç zaman unuda bilmirəm və mənim üçün çox doğma bir mahnıdır. Bilirsiniz ki, Bakı küləklər şəhəridir, əsl Bakı adı Badi Kubədir, yəni küləklər şəhəridir deyə gəl Bakıya tutaq təzə qafiyə. Küləklər şəhəridir və Eyyubun ifasında Elçin İmanovun bəstələdiyi küləklər mahnısı var. Mikail Müşviqin sözlərinə bəstələnmiş mahnıdır və çox gözəl mahnıdır. Mənim üçün
Təbii ki, Tofiq Quliyev, Rəşid Behbudov bu qədər Bakı haqqında mahnı oxuyub. Eyyub özü də Bakı haqqında mahnı oxuyub və Bakı folklorunu davam elətdirir. Amma mənim üçün o mahnının öz yeri var. Mən düşünürəm ki, bugünkü... Hansı mahnını bir daha söyləyir? Küləklər mahnısı. Küləklər... Elçin İmanovun bəstələdiyi Küləklər mahnısı. Eyyub, necə idi o mahnı? Deməli... Bəlkə bir zümzümə... Hər səhər, hər axşam, hər axşam, hər səhər. Çox zaman sərsəri, küləklər bixəbər. Hər səhər, hər axşam, hər axşam, hər səhər. Çox zaman sərsəri, küləklər bixəbər. Bir yaxın dost kimi qapımı döyərlər. Küləklər, küləklər. Bəstəkar küləklər, bir yaxın dost kimi qapımı döyərlər. Dünyanı dolaşan bəxtiyar küləklər. Elçinin, bravo. Mən düşünürəm, mən də... Rahim müəllim, hə? Biz təbii ki, bu məqamda istədik ki, sizin ürəyinizdəki o arzunuzu, musiqi istəyinizə həyata keçirək. Amma sizdən də nəsə bir tamaşaçılara bir qəzəl mi deyim, nəsə bir hədiyyə olsaydı, canlı-canlı, nəsə bir... Təsəvvür edin ki, orta məktəbdə oxuduğum zamanlar mən ədəbiyyatı çox yaxşı bilirdim, amma şeiri heç cürə əzbərləyə bilmirdim. Və təsəvvür edin ki, 132 nömrəli məktəbdə, indi ki, müəllimlərimizdən bəziləri sağ qalır, onların hamısından üzr istəyirəm, amma şeiri cavab verməli olduğumuz günlərdə mən dərsdən qaçırdım. Çünki şeiri əzbərləməyə çox böyük problemlər idi mənim üçün və elə o vaxtdan da şeir yadımda qalmır, əfsuslar olsun. Amma Eyvun ifasında bu mahnını mən, hətta mənə çox kövrəldir, mən çox kövrələrəm bu mahnını dinləyəndə. Mən təbii istəmirəm siz kövrələsiniz, çünki çox pozitiv insansınız. Amma istərdim bizim Elçin İmanova bir sual ünvanlayayım ki, Eyyub Yaqubov haqqında. Bizim dəyərli Eyyub Yaqubov necə insandı? Eyyub dostumuz necə insandı? Nəsib, valla... Əslində o necədir? Əslində o necədir? Əslində çox dərin insandır. Biz hərdən bir verilişlərə gələndə mənə deyirlər ki, Eyyub belə danışıq, mən dedim, bilsin, siz ona dəyməyin. Qoy öz fikrini tamam söyləsin. Mən bir əmində Eyyub istəyər, onun ifasında mən Müşviqin, deməli, gecə düşüncəşi şehrində o qədər vuruldum ki, onu bəstələdim. Oxsa mən minnətdar olarım ona bu saat. O şeiri oxsa desə, sinədən desə. Onda sinədən Eyyub Yaqubov öz dünyası olan, ancaq Eyyub Yaqubov ifa edən zaman iç dünyasını, o pozitivliyini çıxar. Amma indi istərdik ki, o şeiri ekskluziv olaraq, ilk dəfə olaraq Eyyub Yaqubov. Buyurun. Bir daha onu deyim ki, Elçinin özünün dediyi kimi, yəni bu yaxınlarda bu şeirə mahnı bəstələdi, bu şeirə mahnı bəstələnməyib hələ. Nə qədər, məsəl üçün, bizim çox gözəl bəstəkarlarımız Müşviqin şeirlərinə gözəl mahnılar bəstələyiblər. Amma bu gecə düşüncəsinə mənə belə gəlir ki, hələ bəstələnməyib. Çünki bu biraz çox kətin məsələdir. Orada deməli, sərbəst elə vəzinlər elə gedir ki, nəsə, yəni, inşallah bu yaxında onun musiqisi olacaq. İnşallah. Balaca bir muğam sayağı, amma pəstən. Mikrofon. Xoşladığım bir gecə, yerlər, göylər işıqlı, ay bir sərxoş göz kimi, ulduzlar yaraşıqlı. Bunları seyr edərkən, biraz fikrə gedərkən, fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, bana öylə gəldi ki, bizlərdən əvvəl nə yer, nə göy, nə həyat olmuş, nə bu uçsuz-bucaqsız gözəl kainat olmuş.
gecə sakit, düşüncəm sakit deyildir fəqət. Gözlərimin önündə canlandı hər həqiqət. Xəyalı mənginlərə o qədər yüksəldi ki, bana öylə gəldi ki, ilk dəfədir kainat, dünyanın sellərində çalxayan bizim həyat, sağda solda döyüşmüş, sonra yoluna düşmüş. Nə dayanmaq vaxtıdır, gözəl dostum, sən də gəl, seyr edəlim qol-qola, bu zümrüt çəməndə gəl. Göy üzünə bircə bax, hər ulduz bir sarı gül, yarı gönşə, yarı gül. Səni gördüm xəyalım, o qədər yüksəldi ki, bana öylə gəldi ki, bizə bu nazlı aləm görünərdi qaranlıq. Gözəl yaşamasaydıq, gözəl çarpışmasaydıq. Bravo! Bravo! Təşəkkürlər, təşəkkürlər. Eyyubun axarıncı ifası ilə. Küləklər, ey sərin küləklər, sizdə var.